salam xatibə edirdiləri. Bu günləri xatibənin qonağı istifada olan cənab general leytenant Yaşar Aydanlıov. Yaşarları hoş gördük sizi. Bu günləri biz keçən verilişlərimizdə 27-ci sentyabrda bəhs edən hadisələrdən bəhs etmişdik. 27 sentyabrda bugün, bugünə 12 oktyabrda nələr baş verir? 27 sentyabrda Ali Başkomandanın əmrinə əsasən, Başkomandanın əmrinə əsasən, Azərbaycan ordusunun birləşmə və birlikləri əksicən ümumiyyətlərlə başladılar. Ermənilər bu hadisələrdən, əməliyyatlardan öncə müxtəlif istiqamətlərdə Azərbaycana qarşı təxribatlar törətməyə başlamışdı. Elə bir misal çəkək, dövlət sərhəddə olan Tovuz rayonunda bir iki də yaşayış mədəli ateşə tutulmuş, postlarımıza baskınlar təşkil olunmuşdur. Ermənilərin xəbərdarlıq edilməsindən baxmayaraq, onlar müxtəlif istiqamətdə bu təxribatlara yol verirdi. Erməni keşfət qrupunun komandiri de diversiya məqsədi ilə ön xətti keçərək arxada baskın və partlayış təşkil etmək istəyirdilər. Bizim müdafiə duran qoşunlarımızın şəhid nəticəsində keşfət qrupu darmadağın edilmiş və keşfət qrupu komandiri erməni zabiti həbs olmuşdur. Bundan sonra Ali Başkomandan əmr verdi, 27 yaşında hücum əməliyyatları başlandı, qalacaq qisas olan. Əməliyyatlar müxtəlif istiqamətlərdə müxtəlif taktiki gedişatlarla başlandı. Yəni həm mərkəz istiqamətdə, həm cənub istiqamətində. Qısa bir zamanda Füzuli rayonunun bir neçə yaşayış məntəqəsi işğalda azad olundu. Sözsüz ki, ermənilər gözlərindəki bu istiqamətdə Azərbaycan ordusu əksəndə əməliyyatlarına başlasın. Yəqvara gözdə də mərkəz istiqamətində. Sonra isə sağ cinahda tam başqa istiqamətdə, istərsən su anbarı istiqamətdə Azərbaycan ordusu əksücün əməliyyatlarına işləyir. Qısa bir zamanda Murov zirvəsi ələ keçirildi. Murov zirvəsi yanında bir neçə strateji yüksəlində ələ keçirildi. Suqovşan yaşayış məndəqəsi, madaq biz ermənilər girmişdə adlandırıldı. O, Talış yaşayış məndəqəsi işğaldan azad olundu. Və sonradan isə yenə tam cənub istiqamətində, Cəbrayil istiqamətində bizim ordunun birləşmələri əks hücum əməliyyatları keçirdi və Cəbrayil rayonunun bir neçə yaşayış məndəqəsini, Cəbrayil rayonunun mərkəzi Cəbrayil şəhəri olmaqla 7 yaşayış məntəqəsi sadəcə zamanda işğaldan azad olundu. Sonradan da sözcüm əməliyyatlar bu istiqamətdə inkişaf etdirilərək Adrut qəsəbəsini və Xocavənd rayonunun digər bir neçə yaşayış məntəqəsini işğaldan azad etdi. Bu əməliyyatlarda Azərbaycan ordusunun yüksək dəqiqliyə malik olan silahlardan, artilleriya vasitələrindən götürsək, reaktiv yayılım sistemlərinə istifadə olunur. Müdafiə Nazirinin rəsmi yayımladığı bu ermənilərin atış nöqtələrinin məhv edilməsi konkret göstərir Azərbaycan ordusu çox yüksək dəqiq silahlara malikdir. Yəni, harada düşmənin canlı qüvvəsi, atış nöqtələri, onların ehtiyatlarına hərəkət edilməsi və s. obyektlər məlumdur. Bunlar hansı obyektlərdir? İlk gündə yadınıza düşürsə, ermənilərin zenit raket kompleksi 12 ədəd sıradan çıxarılacaq. Buradan onların komanda məntəqələri, ehtiyatları, zürəyli texnikanın mövqədə yerləşən ərazilərdən məlum olunması və digər-digər obyektlər məlum olunur. Televiziyadan göstərəndə daha aydın olur ki, dəqiq silah ateş açıldı, düşmən məhv olunur. Bəzi illərdə onlarla, 15-lərlə, bəzi illərdə dəqiq bir texnika sıradan çıxarıldı. Sonradan isə Azərbaycan ordusu onların silah sursat anbarlarını təmirləməyə başladı. Yəni, ermənilər elə bilirdilər ki, klasik qəbul olunmuş hücum variantını Azərbaycan ordusu
istifadə edəcək və onlar qarşısını ala biləcək. Dəqiq silahları illər boyu Azərbaycan ordusunun təmin olunan dəqiq silahlarla onların bütün nöqtələri məhv olunmamışdır. Və Müdafiə Nazirliyinin rəsmi yaydığı informasiyalarda hər gün hansı texnika, hansı bölgədə vurulub, məhv olunubsa, bunlar konkret göstərilir. Sözsüz ki, burada Azərbaycan ordusu reaktiv hücum sistemlərinin bir çox növlərindən istifadə edir. 40 kilometrə qədər, 20 kilometrə qədər, 40, 80, ondan da uzaq vuran reaktiv hücum sistemlər vasitəsilə bu vasitələ məhv olunur. Bundan başqa özü yerinə artilleri qurumları ilə, digər qazıcılar artilleri bölmələr tərəfindən məhv olunur. Yəni, onlar hansı ehtiyatı harası çəkmək istəyirlərsə, yeni bir qruplaşma aparmaq istəyirsə, texnikanı deyici nə aparmaq, deyici nə aparmaq istəyirsə, Azərbaycan ordusu bunu qısa bir zamanda kəşf edir və oranda məhv etməyə başladılar. Ermənilər deyin, ermənilər baxmaraq ki, Azərbaycan ordusu müxtəlif istiqamətlərdən çox sürətlə irəliyirdi. Onlar qabanında, Azərbaycan qabanı qarşısında durub bilmədilər və bizim yaşayış məntəqələrimizi ateşə tutmağa başladılar. Bu həm Gironboy rayonində, həm Təkər rayonində, Ağcabədidə, Ağdamda, Beyləqəndə, Hüzurda olan yaşayış məntəqələrimizi haradakı mülki əhali yaşayıb onları ateşə tutmağa başladılar. Məqsəd nədən ibarət? Bir onlar fikirləşirdik ki, Azərbaycan yaşayış məntəqələri ateşə məruz qoysalar, arkada bizdə yaşayış məntəqələri panik yaranacaq, ayarlı o döyüş bölgələrinin yanında olan yaşayış məntəqələri tərk edəcək. Bunlar başa düşməliydilər ki, Azərbaycanlı heç bir zaman ön xəttə yaxın olan kəndlərdən cür gelişikliyə başlamazlar. Sonradan onlar daha uzaq, cəhbə bölgəsində uzaq olan yaşayış məntəqələrdə atış tutmaq başladılar. Mingiçi bir soğan var o istiqaməti bir iki dəfə raket buraxılışı oldu. Gəncədə bir iki dəfə ateşi tutdular. Dünən Gəncə şəhərinə Ermənistan ərazisindən əməliyyat taktiki raket olan Toçko U ilə ateşi tutdular ki, Gəncə cavabında panik olsun. Azərbaycan xalqı hər biri ön xəttdə olandır. Arxada olan da hamısı, həm Ali Başkomandana, həm hər bir rəhbərimiz, həm də Azərbaycan əsgərinə zabitə həddindən artıq inanırlar. Heç kəs də ruh düşkünlüyü yaramadı. Bu var, düşünən də olmadı. Ermənilər növbəti də sarsılmağa başladılar. Sonra isə gündə ermənilərin prezidenti, Paşinyan prezidenti, baş naziri, iri dövlətlərin rəhbərlərinə müraciət edir ki, Azərbaycanı dayandırır. Azərbaycandan tələb edin, xaric edib onlar dursunlar. Sözsüz ki, indi iki gündür demək olar, ateşkəs rejimi, o da humanitar ateş deyirlər, ateşkəs, ki, müəyyən o bölgələri ərazidən, döyüş bölgəsindən çıxarmaq lazımdır. Azərbaycan tərəfi sözsüz ki, bu ateşkəs rejiminə riayət etdi, çünki ermənilərdən fərqli olaraq bizim yüksək səviyyədə nizam intizamlı ordumuz var. Ermənilərdən fərqli olaraq Azərbaycan ordusu Ali Başkomandanın hər bir əmrini icra etməyə hazırdır və edirlərdir. Ermənilər yenə ateşkəsi dayandırmadılar, yaşayış məntəqələrimizə ateşə tutdular və plan qurmuşlar ki, Azərbaycan ordusu ateşkəsi rejiminə riayət eləsələr, biz əks hücumla bir neçə istiqamətdə Azərbaycan ordusu tərəfindən Azər qovulmuş torpaqları geri götürərlər. Sözsüz bu deyilmələrdə alınır. Hər hansı bir əks hücum qətiyyət də Azərbaycan tərəfindən başlanıldı. Həm reaktiv yayılım sistemləri, həm də piyadaların mexanikləşdirilmiş bölmələri və s. böyük bir kollektivlə bu başlanıldı. Heç bir cəhdən olar bunu edə bilmədilər. İndi də mən ermənin analarına demişəm. Minlərlə itkilər var. Qoyurlar tələb eləsinlər öz rəhbərliyindən ki, mən öz övladımın səsini eşitmək istəyirəm. Ona imkan var, texniki vasitələr. Görün, minlərlə erməni anası öz övladının səsini eşidəcək. O döyüş bölgəsində olan nə qədər onların cənazələri qalır, meyitləri qalır, belə istəyir. Nə qədər ateş nəticəsində o meyitlər külə dönür, var, kim batır, döyüş bölgəsində.
Azərbaycan ordusu bir dənə də mərmini Ermənistan ərazisinə atmayıb. Bundan başqa Azərbaycan ordusu Dağlıq Qarabağda olan yaşayış məntəqələrinə ateş açmayıb. Bax, mən bunun haqqı var idi. Çünki bunun ayrı başqamandarlı mülki şəxslərdir, yaşayış məntəqələrinə ateş açılmaz. Bunlar yenə öz həyatsız yollarına arxalanaraq, dünya şimayəti altında avlataraq, müxtəlif belə təxribat usullarla məşğuldur. Onlara öz meyitləri də lazım deyil. Onlar ancaq təxribat edə Azərbaycan qarşısını alsınlar. Bilirlər ki, ala bilmicələr, Azərbaycan ordusu qısa bir zamanda həm canıb, həm mərkəzi, həm şimal istiqamətlərində torpaqları işbaldan azad etməyə böyük bir kuvvə və iradəyə malikdir. Çünki bizim iradəli ayrı başqamandamız var. Azərbaycan ordusu bu qələbələri çoxdan hazırlaşırdı. Öz qullarını və sahibini ayrı başqamandan əsirgəmədi olduğunun müasir silah sursatlarla təmin etmişdi. Və bütün bu müasir silah sursatları etkinin qarşı həmişə döyüş təlimlərində tam miqyasda istifadə olunurdu. Sizin oyun miqyası təlim keçirməyə və döyüş açıqlar keçirməyə imkanınız var idi. Bunun Azərbaycan qarşısında dura bilərsiniz mi? Ona görə Azərbaycan ordusunun bütün bu əks hücum əməliyyatları müxtəlif istiqamətlərdə müxtəlif sürprizlərlə doluydu. Növbəti sərgüzəşlər, növbəti taktiki bilgiləri ilə gəlir, Azərbaycan ordusu istifadə edəcək. Haradan zərbə indirəcəksiniz, siz onu xəbər tutmayacaqsınız. Çünki bizim zərbələrimiz müxtəlif istiqamətdə effektivlik və daha dərinliyə indirilir. Bu belə də davam edəcək. Sizin bir şansınız var, əllər yuxarı qaldırıb təslim olasınız. Biz bilin, nə qədər bir gözəl bir humanist bir xalq bir millətdir ki, Ali Başkomandan və Qarabağda yaşayan ermənilərin də həyatını zəmanətdir. Bunu siz ermənilər edə bilərsiniz, heç bir zaman. Siz nə qədər qərib Azərbaycandan olan Azərbaycana hamısını qovdursunuz. Dünyada iyi gəlin olan o dövlətsiz ki, ermənilərdən başqa orada Ermənistanda heç biz yaşamır. Hansı dövlət olan o dövlətsizdən başqa? Sizin ancaq hülyalarınız boşdur. İradəniz sizin boşdur. Əqidəniz boşdur. Heç bir sizin psixoloji durumunuz yaxşı olası deyil. Ancaq alçatmaqla, aldatmaqla, ona böyle yalvarmakla en insana kaç onun alçaldığı hareketler hem çıkmışsınızdır. Ona göre kelebe bizimledir. Dağlıq Qarabağ Azerbaycan'dır. Cenab-ı Celal, ben size teşekkür ediyorum. Bizim halk izleyicisine gel yüce Celal, biz arzu istediğimiz kelebe arzusu inandı. Ali Başkomandanımız Cenab-ı Prezidentimiz İlham Əliyevin sayesinde ben arzuluyorum ki halk evinden bir yerde sizin kimi generallarımız bir yerdə qələbə arzusu ilə Qarabağda keçirdik. Mən sizə təşəkkür edirəm. Çox sağ olun.